Azərbaycanlı qanunu oğru qətlə yetirilib. Hadisə Rusiyanın Moskva şəhərində baş verib. Orada yaşayan Alibərt Rüşi ləqəbli kriminal avtoritet Əli Heydarovun öldürülməsi barədə Rusiya mediası məlumat yayıb. O, günorta saatlarında idman zalında qətli yetirilib. Əli Heydarovun qətlində bir neçə nəfər iştirak edib və onlar cinayəti törətdikdən sonra qaçıblar. Həmin an yaxınlıqda kriminal avtoritetin mühafizəçisi olub. Hazırda hadisə yerində polis əməkdaşları araşdırmalara başlayıb. Heydədəki Albert Rusçin kimi tanınan Əli Müsəib oğlu Heydərov 1981-ci il fevralın 2-də Gəncə şəhərində anadan olub. Albert Ruso ləqəbi ilə məşhurlaşan Heydərov qanuni oğru adını 2012-ci ildə Rusiyanın Sankt-Peterburq şəhərində alıb. O vaxtilə Ded Xasan klanında yer alıb. Rusiyalı müstəntiqlər Əli Heydərovun qisasçılıq zəminində öldürülməsi ilə bağlı 2 versiya irəli sürüblər. İlkin versiyada kriminal avtoritetin ölümünün oğru dünyasının nümayəndələri tərəfindən Qisasçılıq zəmininə törədilədiyi göstərilir. Qeyd olunub ki, Albert Ruge, kriminal aləmin məşhur adlarından olan, Loto Quli kimi tanınan, Nadir Səlifovun qətlinin gizli sifarişçisi olduğu üçün öldürülüb. Digər versiyaya görə isə qatil mərhumun hüquq mühafizə orqanları ilə əməkdaşlıq etdiyi üçün həyata keçirilib.